Cəbrayılda məhv edilən meşələr bərpa olunur. Belə ki, rayonda Azərbaycan və Türkiyənin qardaşlıq simvolu olan dostluq meşəsi yaradılıb. İşğaldan azad olunmuş ərazilərin ekoloji sisteminin bərpası prosesi sürətlə davam edir. Bu məqsədlə Cəbrayıl rayonu ərazisində Türkiyə-Azərbaycan birgə beynəlxalq meşə təlimi mərkəzi, o cümlədən ağıllı tinkçilik təsərrüfatı və dostluq meşəsi layihələri icra olunur. Bu layihələrin icrası məqsədilə 73 hektar ərazidə dostluq meşəsi və ona bitişik ərazilərdə 63 mindən çox Azərbaycandan olan və Türkiyədən gətirilən müxtəlif ağac cinslərindən istifadə olunmaqla əkin sahələri yaradılıb və burada inşa olunacaq beynəlxalq təlim mərkəzində gələcəkdə xaricdən gələn mütəxəssislər təlim keçəcəklər və bu proses bütövlükdə Qarabağın meşələrinin bərpasına müsbət töhfə verəcək. Dostluq meşəsində və terraslarda meşə salma işlərində trening vasitəsilə türk mütəxəssislərin təcrübəsindən və texnikalarından da istifadə edilib. Terraslarda salınan meşə sahələri ilə yanaşı gördüyünüz digər bir ərazidə bizim ağıllı tinkli sahəsi yaradılır. Burada deməli 8 hektar ərazidə müasir standartlara uyğun bir tinkli sahəsi yaradılacaqdır. Tinkli sahəsi Türkiyənin tink yetişdirmə metodları ilə yetişdiriləcək. Örtülü kök sistemində illik dövriyyəsi isə bunun 2 milyon tingi olacaqdır ki, bu tinglər də qeyd etdiyim ki, yüksək keyfiyyətli örtülü kök sistemində yetişdirilən tinglər olacaqdır ki, həmin tinglər də Qarabağda və Zəngəzur regionunda, iqtisadi regionunda meşə salma, meşə bərpa işlərində istifadə ediləcəkdir. Həm deməli, dostluq meşəsində həm də terraslarda istifadə edilmək üçün həm yerli tinglərdən istifadə edilmişdir. Cəbrayıl rayonunda fauna növlərinin təkrarən həyata qaytarılması istiqamətində də layihələr həyata keçirilir. Bu məqsədlə bax bu əraziyə 33 baş ceyran buraxılıb və onların burada populyasiyasının yerinə yetirilməsi və formalaşması istiqamətində xüsusi nəzarət mövcuddur. Onlar üçün burada təbii qidalanma növləri də var və qeyd edim ki, təkcə ötən il ölkəmizin müxtəlif ərazilərinə 300 baş ceyran buraxılıb. Ümumiyyətlə, bu hal-hazırda olduğumuz ərazidə bayaq qeyd elədim ki, buraxılmış ceyranlar Füzuli rayonu ərazisində də artıq müşahidə olunurlar. Bu da ondan xəbər verir ki, artıq əraziyə tam adaptasiya gedibdir. Və onu da qeyd eləmək istəyirəm ki, həmin ceyranlar Şirvan Milli Park ərazisindən tutularaq gətirilmiş ceyranlardır. Yəni, buradakı iqlimə də uyğun, yemə də uyğun, tam uyğunlaşıblar. Qırmızı kitabda olan Nəcib Maralın, bezuar keçilərinin, həmçinin qızıl, xallı, forel balıqlarının təbii su hövzələrinə buraxılması nəzərdə tutulur. Dostluq meşəsi və ona bitişik olan ərazidə 63 mindən çox yerli və Türkiyədən gətirilən ağac növləri əkilib.